Bir de mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin. Azərbaycan Prezidenti İlham Əliyev əsasız olaraq Şuşada öz qurumlarının nümayəndəliklərini və şəxsi iqamətgahlarını açmaq niyyətlərinə görə yüksək vəzifəli məmurları kəskin tənqidə məruz qoyub. Belə ki, o ASTV Dövlət Telekanalına müsahibəsində Mərkəzi Bankın sədri Elman Üstəmovun Şuşada bu qurumun filialını açmaq ideyasını mənfi qiymətləndirib. Mənim buna münasibətim mənfidir, bu özbaşınalıqdır. Belə açıqlama veriləndə mütləq rəhbərliklə gərək məsləhətləşmə aparılsın deyə Əliyev bildirib. Onun sözlərinə görə azad edilmiş ərazilərlə bağlı bütün təkliflər və təşəbbüslər Prezident Administrasiyasının rəhbərinin rəhbəri etdiyi qərargaha təqdim edilməlidir. Biz kim necə istəyir o torbaqları, əraziləri bərpa edə bilmərik. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdir və qəbul edilməzdir, deyə Əliyev qeyd edib. O bildirib ki, başqa yüksək vəzifəli məmurlar da Şuşada regional nümayəndəliklərinin açılması xahişi ilə ona müraciət ediblər. Onların hər halda ağlı çatıb mənə müraciət etməyə və mən onlara dedim ki, gedin oturun yerinizdə. Onları da mən deyə bilərəm, sadalaya bilərəm, qoy Azərbaycan vətəndaşları bilsinlər, deyə İlham Əliyev əlavə edib. Onun sözlərinə görə Azər Avtoyol və Azal dövlət şirkətlərinin rəhbərləri, Dövlət Gömrük Komitəsinin sədri, Fövqəladə Hallar Nazirliyinin başçısı və Sərhəd Xidmətinin rəisi ona müraciət edib. Dövlət başçısı Şuşada Gömrük Komitəsinin nümayəndəliyinin və sərhəd zastavasının açılması təkliflərini absurd adlandırıb. Belə ki, şəhər sərhəddə yerləşmir. Əliyevin sözlərinə görə məmurlar Şuşada şəxsi maraqlarını güdür. Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum, hamısı da dövlət hesabına. Mənim də burada bir rezidensiyam olsun. Mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları iyrəndirməyim. Bağışlayın sözümə, ifadəmə görə. Amma mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerlərini bilsinlər. Mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm, məmurlar paytaxtı elan etməmişəm. Hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin, deyə Prezident vurğulayıb. Milli Cəbhə Partiyasının sədri, Millət Vəkili Razi Nurullayevin fikrincə, Prezidentin söylədikləri həm də cəmiyyətə, müxtəlif idarə və təşkilatlara, biznesmenlərə verilən bir mesaj idi. Adı çəkilən dövlət rəsmiləri düşünürdülər ki, onların təkliflərindən Prezident məmnun olacaq və sevinəcək, həm də onlara sağ ol deyəcək. Amma əksi oldu, deyə Millət Vəkili qeyd edib. Mən də bütün Azərbaycan vətəndaşları kimi Prezident İlham Əliyevin Şuşada müxtəlif nazirliklərin tikinti aparmağı, ofis tikməklə bağlı çıxışını dinlədim. Bu açıqlama əslində həm də cəmiyyətə, müxtəlif idarə və təşkilatlara və biznesmenlərə verilən həm də mesaj idi. Həqiqət naminə bir məsələni deyim ki, adı çəkilən dövlət rəsmilərinin Şuşada ofislərin açması ilə bağlı məsələnin Prezident deyən tərəfindən savayı, həm də Şuşada təmsilçilik məsələsi də var idi. Çünki onlar da düşünürdü ki, Şuşa həssas mövzudur. Buna görə də orada tikinti aparmaqla, ora vəsait qoymaqla töhfə vermiş olurlar. Onlar bu təklifi ona görə kütləvi olaraq veriblər ki, Prezident bu təklifdən məmnun olacaq və sevinəcək, həm də onlara sağ ol deyəcək. Nə etmək olar? Əksi oldu. Qeyd etmək lazımdır ki, hətta bugün demək MDP-nin milli demək Dövlət Baxçalının müavinini də bugün qəbul edib və bildiyimiz kimi Dövlət Baxçalı 31 yanvarda özü də atılacağını demişdi məktəblə bağlı, amma bu alınmadı. Prezident bugün o müavinini qəbul edən zaman da deyib ki, hər şey baş plandan sonra məlum olacaq. Bu, Prezidentin niyyətinin və planlarının tikinti məsələsində nə qədər qətiyyətli olduğunun göstəricisidir. Burada başqa bir amil də var. Onlar köhnə idarəçilik sistemi ilə düşünür, yəni bizim dövlət qurumlarının rəhbərləri bəzən və əvvəllər bu tip təşəbbüslər alqışlanıb və razılıq verilib. İndi büdcə problemləri var, pandemiya var və hər manatın qədri bilinməlidir. Elə şəhid ailəsi var, elə yaralı var ki, təxirə salınmadan köməyə ehtiyacı var. Belə bir məqamda faydasız işlərə pul qoymağın lüzumu yoxdur. Yeni idarəçilik sisteminin də problemləri var. Bu hələ nədən ibarətdir, tam bilinmir. Köhnə saat mexanizminə yeni ehtiyat hissələri qoymaqla da o yeniləşə bilməz.
siyasi sistemin özündə bir aşınma var. Mexanizmi bütövlükdə yeniləmək lazımdır və bununla bağlı atılan adımlar nə qədər sərt olursa olsun, prezidenti dəstəkləməyə hazırıq. Xalq konkret nəticələr gözləyir və istəyir ki, qalib xalqın yaşayışı və güzaranı da müvafiq olsun. Bugün həm də elə prezidentin demək ki, növbəti 10 illikdə sosial-iqtisadi inkişafla bağlı 5 milli prioriteti reallaşdırmaq üçün bir sərəncamı var. Bu, demək Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin təsdiq olunmasıdır. Burada əsas 5 istiqamət qeyd olunub və bunları da indi mən sadalayıram və bu görünür ki, və mən inanıram ki, əgər bunlar həyata keçirilərsə və burada qətiyyət nümayiş olunacaqsa, o zaman Azərbaycan elə yaxın zamanlardan başlayaraq müsbətə doğru dəyişə bilər. Birinci, dayanıqlı artan rəqabətliliyi, rəqabətli bir iqtisadiyyatın vurulmasıdır. İkinci, dinamik və sosial ədalət əsaslanan cəmiyyət. Üçüncü, rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı. Dörd, işğaldan azad olunmuş ərazilərə böyük qayıdış. Beş, təmiz ətraf mühit və yaşıl artım ölkəsi. Əgər bütün bunlar həyata keçirilərsə, ümid edirəm ki, yaxın zamanlarda biz dəyişikliklərin artıq real nəticəsini göz ilə görə bilərik.